Deyir ki, yox, ax, biz bilmirik bu kimdir. Bir dəfə casus olar, bizi filan elə. Sonra ikinci variantı siz təklif edin. Dediniz, mən bunların hərəsində bir dənə magnetofon alım, verim. Bunlar evdə oturub, məsələn, öz xatirələrində isə mən istəmirəm, qalsın ancaq. Arşivdə qalsın. Mən bunu dedim bunlara, bugün qəbul elədilər, sabah dedi, yox, ondan şübhələnir, biz onu da verə bilməriyik. Yəni, o xatirələr indi qalsaydı, Şahin Pişəvərinin silahdaşlarından olmuşdu. Çeşmazər Pişəvərinin silahdaşı. Onlarda çox zəngin bu haqda biliklər var idi. Ancaq heyf ki, o dünya apardı. Düzdür, Çeşmazərin xatirələri var. Siz hətta Bakıya bir dəfə gələndə mənə dediniz, mən o xanımla danışdım. Siz hətta ona pul da təklif elədiniz. Mən dedim, o xanım qəbul elədi axşam. Səhər dedi, yox, mən vermirəm. Ancaq bizim təklifimiz bu idi ki, bizim təklifimiz bu idi ki, kitabı çap eləyirik, çap eləyəsinlər, bizim xərcimizlə, satır, nə eləyir, əlavəsi də özünün olsun. Biz bir dənə kitabdan bir cild istəyirik, o da ki, qaldırır. O zamanlar, bilirsiniz, Əkrəm əllim, yəni siz, mən sonra başa düşdüm ki, rəhmətlik Mirqasım Çeşmazər niyə bizdən çəkinirdi? Bunun bir qisməti də əlbəttə ki, Tudə belə deyətə, firqənin, çünki mən onları bir-birinə ayırə bilmir, firqənin çox təəssüflə Bakıda olan ofisi ilə onun əlaqələri çox zəif idi, bilirsiniz. Yəni, bu Ərdəbilyanın kitabı çap olandan sonra o deyirdi ki, mən yazsam da demişdi ki, bunu ayrı-dür çap eləyəcəklər, istəmirdi. Yəni, xatirəsi dəyişdirilsin. Ona görə də o zaman görünür ki, hələ Sovetlər də dağılmışdı, azadlıq var idi məmləkətdə, Azərbaycan müstəqil olmuşdu. Halbuki Çeşmazər yenə də qorxusu var idi ki, onu yazar birdən ayrı cür çap eləyənlər. Çünki qabaq Sovet sistemində bu da var idi, elə dəyilmi? Yəni, nəzərizə bunların xatirələrinin bir çoxu xatirəsini yazmadan getdi. O cümlədən, məsələn, biz getdik Haşiminin yanında, fikirəm onda maşın vurmuşdu, xəstələnmişdi, yatırdı yanında. Onun maşının təsadüfi qəzası da heç bəlli deyil, qəza idi ya nə idi, heç o da bəlli olmadı. Doğrudan qəza idi, yoxsa biri ilə qəstdən vurmuşdu, amma öldə bilməmişdi. Elə deyilmi? Nə qədər təsir var idi Sovet sisteminin həqiqətlərin hələ Pişəvəridən sonra Hizbi Tudənin özəlliklə bütün gücü ilə istifadə elədilər ki, bu Pişəvər haqqında həqiqətlər üzə çıxmasın. Nəzəriniz nədir bu haqda? Ümumiyyətlə, onlar həməşə İran xalqları, əvvəl bir günə yaranda bu partiyanın yaradıcılarından biri Cəfər Pişəvəri olub. Yəni, onun ilk müvəqqətin bəyannaməsini yazan üç adamdan biri Pişəvəri olub. Ancaq sonra Pişəvəri ilə onların arası ixtilaf oldu. Nəyin üstündə? İranın çox millətli ölkə olduğunu bunlar qəbul eləmirdilər. Bir. İkinci, sinifi mübarizəni qabağa gətirirdilər. İki. Üçüncü, bunlar marxizm-leninizmdən, yəni komünist prinsiplərinə sökənirdilər. Bu prinsiplər, deməli, Pişəvərinlə onların arasında ixtilafı o vaxtdan qoymuşdur. Və ona görə də İran Xalq Partiyasının, Hizb-i Tudə İranın rəhbəriyi öz yazılarında, qəzetlərində həmişə Seyid Cəfər Pişəvərini bir tərəfli göstərməzdir. Yəni, bir tərəfli belə göstərməzdir ki, millətlə, xalqla bunun əlaqəsi olmayan və İranda milli azadlıq hərəkatına zərbə vuran, parçalanma salan bir şəxsiyyət olub. Belədir məsələ. O həmən prinsip indi də var. İndinin özündə də görsən ki, məsəl üçün, onlarla biz əlaqədə olanda, danışanda, görürsən, onların mövqeyi mənfidir. Yəni, istəyirlər Pişəvərini kiçilsinlər və ya müəyyən şey ona yapışdırsınlar. Bu, onların mövqeyidir. Nü, təbiidir. Təbii ona görə ki, Pişəvərinin məfkurəsi ilə, Pişəvərinin fəaliyyəti ilə, onun qurduğu dövlətin məramnaməsi, nizamnaməsi ilə, iş proqramı ilə, onlar heç cür razılaşa bilməzdir, çünki burada millilik var idi. Azərbaycanın muxtariyyət məsələsi vardı, Azərbaycan dili məsələsi vardı, Azərbaycanın Tehran əsarətindən, Fars əsarətindən çıxmaq məsələsi var idi. Bu məlumdur ki, İran Xalq Partiyasının, Hizb-i Tudə İranın rəhbərliyində həmməşə o şovinist əhval-ruhiyyə olubdur, biz bunu həmməşə hiss eləmişik, görmüşük.
Və indinin özündə də təəssüf olsun ki, onun o alan, qapan hissəsində o həmən hissələr yenə də yaşayır. Məsəl üçün, bir nəfər söhbət edir, bu İran Xalq Partiyasının Hizb-i Tudənlə firqə birləşəndən sonra bu adamı göndərirlər Leipzigə. Hizb-i Tudə İranın sərəcan bir kadr kimi. Bu da Tehranda yaşayan uşaq oğlandır. Amma Farsini çox gözəl bilir, həddindən artıq. Bu ora gedəndə heç vaxt türkçə danışmayıb. Oradakı rəhbəri elə başa düşüb ki, bu elə Farsdır. Deyib də, hardan deyib, İsfahandanam. Deyib, bunlar orada mən il yarım işlədim. Deyir, o söhüşlər, o söhbətlər olmadı ki, deyir, Azərbaycan xalqın adına, Azərbaycan Demokrat Firqəsinin adına, Pişəvərin adına deməsin. Deyir, mən onlardan xudafizləşəndə deyir, mən türk olduğumu biləndə bunlar çox pərt oldular ki, mən türkəm deməli, bunlar danışdıqları şeyi hamısını mən harasa çatdıracaq. İndi o adam rəssamdır, yaşayır, yaşa dolub ancaq. Söhbət oradadır ki, bilirsiniz, Əhməd müəllim. Bu bir xəstəlikdir. Biz, məsələn, Fars millətinə kinimiz yoxdur, küduratimiz yoxdur, nifrətimiz yoxdur. Ancaq Farsın o dairəsində bizim kinimiz, küduratimiz var ki, onlarla barışmaq istəmirik ki, onlar özlərini həməşə yuxarı millət hesab edib, başqalarını əzmək və İranda ancaq bir millətin mövcud olduğunu, yəni Arya nəslindən törənmiş bir millətin olduğunu sübut etmək istəyirlər. Yəni, başqa millətlərin hüququnu, onların haqlarını danırlar. Məsələn, bu günlərin insan haqları günü də, siz də yaxşı bilirsiniz, bu gün elə bu Respublikada da qeyd olunur. İndi bax, bu insan haqlarının bu günündə, qocərə, məsələn, bunlar nə bəyanatı? Bir bəyanat versinlər ki, doğrudan bu əzilən millətlərin hüququnu gəlin tanıyın da, bu millətin dilini verin də, nə olar? Bu millətin haqqını verin də. Məsələn, Seyid Cəfər Pişəvər o vaxt hesablama aparır. Bir Azərbaycana bütöv ayrılan bütçə Şirazın bütçəsindən 3 dəfə az olur. Bax, bu ayrı seçkili deyilmi? Bu, bugün də var. Bugün də var və devam edir. Telefonlarımızı qəbul edəcək Gəkirən müəllim. Yəni, mən siz danışa-danışa bir söz demək istəyirdim. Biz, yəni, Pişəvərinin düşmanlarının danışanda bəllidir ki, onun birinci düşmanı İrançılıq və bu panfarsizm idi, bu bəllidir. Amma onun yanında özünü dost kimi göstərib Pişəvəriyə xəyanət eləyən və Pişəvərinin yıxılmasında böyük rol oynayanları da danışmalıyıq. O cümlədən bu Hizb-i Tudə ki, İran tarixində ən üzü qara hizblərdən biridir ki, ancaq bu yeganə hizbidir ki, həm də mənim bildiyim qədər xəyanəti qəhrəmanlıq sahib. İşbiyonluğu, ayrı məmləkətlərə işləməyi, öz millətinin hətta əleyhinə işləməyi, bu Xumeyninin də iş başında möhkəmlənməsində Tudeylər çox böyük rol oynadılar. Hamısında qəhrəmanlıq sayılırlar. Güya böyük savad. Özdə hamısı bir-birinə deyib eşidərlər ki, biz çox basavadıq, savadlıdırlar. Həldə, telefonlarımızı qəbul edirik. Buyuruz. Buyursun, sürətlə birinci Tehrandan, sonra Almandan, sonra Məsud bəydən eşitdik. Tehrandan buyurun lütfən. Alo. Buyurun. Salam.